Gəncə şəhər baş polis idarəsinin və onun təbii qurumlarının əməkdaşları Ramazan bayramı münasibəti ilə torpaqlarımızın müdafiəsi uğrunda canını vermiş şəhid ailələrini ziyarət ediblər. Polis əməkdaşları şəhid ailələrini bayram münasibəti ilə təbrik edib, onların gündəlik qayğıları ilə maraqlanıblar. Şəhid ailələrinə bayram hədiyyəsi və hədiyyələr təqdim olunub. Bildirilib ki, respublikamızın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olmuş vətən övladlarının xatirəsi xalqımız tərəfindən daim əziz tutulur. Dövlət rəhbərliyi tərəfindən həyata keçirilən siyasətin əsas üstə gəmətlərindən birini müharibə veteranlarının, əlillərinin, şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi, onların hər cür qayğı ilə əhatə olunması təşkil edir. Qarabağ müharibəsi əlilləri və şəhid ailələri dövlətin hər tərəfli diqqət və qayğısı ilə əhatə olunur.